Düz şəhərin mərkəzində 20 manata kurtkalar. 45 manata kurtkalar. Kurtkalar qoymuşam məhv qiymətinə. Harda? Ayz Baku 28 filialımız. Ekspresin 28 filialı. Özün gör nələr göstər. Bax 45 manata düz şəhərin göbəyində bahalı malları. Buna bax. Buna bax görün hansı malları. Bax poloları, Diorları, Miorları, Louis Vuittonu, Muttonu. Buna bax hamısı 45 manata. Bir də əsas bu məşhur bu dəri gödəkçələr ki var ha. Bax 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 bu orijinalıdır. Bunun bəli var 25 manata sex variantı, 22 manata sex variantı, 30 manata sex variantı. Bu isə 120-130 manata alınan həmin o. Ey, içərisində. Bax, düz şəhərin göbəyində 45 manata. Deməli, kurtkalar bilirsiniz ki, bizdə bir balaca bizim başımızı ağrıtdı ona görə qoyduq zərərinə. Həm bunlar 45-ə, bunlar 45-ə, bir də ki 20 manata kurtkalar. Hamımızı gözləyirik. Dekabrın 31-i gecə saat fişək atılana qədər davam eləyəcək.